السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Sonra biz Şeyh Rahimahullah'ın İbn-i Qeyyim'in Dərd və Dəva kitabını davam edirik. Və Şeyh Rahimahullah bundan öncəki babda günahların insana verəcəyi zərərlərdən ümumən danışdı. Demək olar ki, Şeyh Rahimahullah kitabın əvvəlindən elə bu məsələlərdən danışır. Günahlar və onların zərərləri, onların aqibəti və s. və s. Lakin Şeyh Rahimahullah indi bu babdan başlayaraq başlayır günahın zərərlərini bir-bir saymağa. Məsələn, bədənə olan zərərləri, gözə olan zərərləri, ağla olan zərərləri, fəhmə olan zərərləri. Yəni, bir-bir Şeyh Rahimahullah neyəcək? Bunların hamısını incələyəcək. Hətta oxuyucu üçün aydın olsun. Günahın zərərləri umumən nəyədir? Və keçən dərsdə mən demişdim ki, mən xabəllahə. Mən xanəllahədir, dilim sürüşmüşdür. Qəstim mən xabə deyildir, mən xanəllahə. Və mən xanəllahə fissir, hətəkəllahu sitrahu fil ələniyə. Kim Allahı, Allaha gizlində xəyanət etsə, Allah onun sitrini, yəni onun pərdəsini açar və aşağı çıxarır. Və sonra Şeyh Rahimallah buyurdu ki, faslun. Növbəti fəsildə buyurdu ki, əl-əthəru əl-qabihətu lil-məasid. Asililərin pis əsərləri, asililərin pis əsərləri. Sonra buyurdu ki, vəlil məasi minəl əsəril qabihətil məzmumə vəl mudirrəti bil qalbi vəl bədəni fid dünya vəl əkhirə la yələmuhu illallah. Asililərin elə pis və qınalılan və zərər verən zərərləri var ki, o həm qəlbə, həm bədənə, dünyaya və ahirətə zərərlər vurur. Elə zərərlər ki, onun zərərini yalnız Allah Azza və Cəllə bilir. Yalnız Allah bilir nə qədər zərəri. Və sonra Şeyh Rahimallah buyurur ki, فَمِنْهَا O zərərlərdən حِرْمَانُ الْعِلْمِ İnsan elmdən məhrum olur. Günahlar, asirilər insanı elmdən məhrum edir. فَإِنَّ الْعِلْمَ نُورٌ يَقْذِفُهُ اللَّهُ فِي الْقَلْبِ وَالْمَعْصِيَةُ تُطْفِئُ ذَٰلِكَ النُّورِ Və Şeyh Rahimallah buyurur ki, elm nurdur. Allah Azze ve Celle o nuru müminin qulun qəlbinə salır. Asililər isə onu söndürür. Asililər isə onu söndürür. وَلَمَّ جَلَسَ شَافِعِيُّ رَحِمَهُ اللَّهُ تَعَالَى بَيْنَ يَدَيْ مَالِكٍ وَقَرَى عَلَيْهِ أَعْجَبَهُ مَا رَأَى مِنْ فَوْرِ فِطْنَتِهِ وَتَوَقُّدِ ذَكَائِهِ وَكَمَالِ فَهْمِهِ Və deyir, o zaman ki, Şafi rahimahullah İmam Malikin yanında oturdu, dizinin dibində oturdu və onun qabağında başladı kitabları danışmağa ona İmam Şafi rahimahullahı təəccübləndirdi. İmam Malik rahimahullahı təəccübləndirdi İmam Şafinin əzbəri, hifzi. Və bilirsiniz, İmam Malik rahimahullahın Muvatta adlı kitabı var. O kitabı İmam Şafi əzbərləmişdi. Hətta çox gözəl əzbərləmişdi. Hətta İmam Malik rahimahullah ta'ala özündən sonra Şafiyə demişdi ki, mən gedirəm, sən bu kitabı insanlara keç. Və o qədər səhif eləmirəmsin, Muvattanı necə alır İmam Malik, İmam Malikdən? Gəlir onun məclisinə və o kitabı soruşur ondan. Və şeyx o kitabı ona həddir, ala, götür. Və İmam Şafi rahimahullah səhif eləmirəmsin, bir həftədən sonra qayıdır və deyir kitabı götür. Və şeyx deyir ki, qoy qalsın, hələ oxu, əzbərlə, deyir, mən artıq əzbərləmişəm. Və sonra başlayır onu imtihan edəməyə, görür ki, hamısını əzbərə bilir. Hamısını əzbərə bilir. Rahimahullah, rahmətən vasiyyə. Və ona deyir ki, inni arallaha qad əlqa alə qəlbikə nuran. Mən görürəm ki, Allah sənin qəlbibə nur verir. Allah sənin qəlbibə nur verir. Fələ tutfihu bi zulmətil masiyyə. Onu asiliklərlə söndürmə. Və qalə Şafii rahimahullahu ta'ala şəkəvti ilə vəkiin su'a hizzi fəərşədəni ilə təvkil məasi. Və Şafi rahimahullah deyir ki, mən vəkiyə, müəlliminə, şikayət elədim müəllimə hifzimin zəifliyindən
O mənə asilikləri tərk eləməyi nəsihət etdi. Və qala i'lem innəl ilmə fadlun. Və dedi ki, bil ki, ilim lütfdür. İlim fəzilətdir. İlim insana verilən Allahın lütfüdür. Və fadlullahi la yu'təhu asi. Allahın nuru, Allahın fəziləti asiyə verilməz. Ona görə Şeyx Rəhimallah gətirdi ki, insanın elmdən məhrum olması asililərdəndir. Ona görə insan əgər elm məclislərini tərk edirsə, bu da asililərdəndir. İnsan gərək elmə bazarda qədər həris ola. Fərqi yoxdur kimdir. Əsas odur ki, düz eytiqad, sağlam fikir, sağlam mənhəc və insanları düz yönəldir. Və ən aşağısı orada Allah subhanahu wa ta'ala zikr olunur və əgər orada zikr olunursa Allah, Allah o toplumu buradakı və həmin məclisdəki yerdən və onlardan daha xeyirli toplumu içində zikr edir. Və bu fəzilət olaraq bəsdir. Və sonra Şeyx Rahimahullah buyurur ki, وَمِنْهَا Və həmçinin elmin, daha doğrusu asillərin zərərlərindən hirmənur rizq. İnsan ruzidən qalır, ruzisi azalır. Və fil musnədi, اِنَّ الْعَبْدَ لَيَحْرُمُ الرِّزْقَ بِالذَّنْبِ يُسَيْبُ Və Peyğəmbər s.ə.v. buyurur ki, həqiqətən də qulun ruzisi etdiyi günahın səbəbi ilə azalır. Etdiyi günahın səbəbi ilə azalır. Kəmə ənə təqvə Allah Cəllə Cəlalu məcləbətun lirrizq və tərku təqvə məcləbətun lilfaqr və necə ki, Allahdan qorxmaq insana ruzinin gətirilməsinə səbəbdir və o cürdə asilələrə düşmək insanların ruzinin gedilməsinə səbəbdir. Və mən yəttəqilləh yəcəl ləhu məxracə. Kim Allahdan qorxsa Allah ona çıxış yolu verər və yarzuqu min heythu la yəhtəsib. Onu gözləmədiyi yerdən ruziləndirər. Və ona görə ruzinin əsas gəlmə səbəblərindən də həmçinin nədir? Asilikləri tərk eləməkdir. Şeyx buyurur ki, fəməs tuclibə rizqullahi bi misli tərkil məasi. Və bilin ki, yəni ruzinin gəlməsini asiliklərin tərkindən gözəl şeylə əldə etmək olmaz. Ən gözəl ruzini gəlməsinə səbəb və onun səndə olmasını cəlb eləmək, çəkmək özbə asilikləri tərk eləməkdir. Asilikləri tərk etsə Allah Azze və Cəllə ruzi verər insana. Həm evlad ruzisi, həm elm ruzisi fərqi yoxdur. Ruzi məfhum, geniş məfhumdur. Ona görə həmçinin siz sual verə bilərsiniz ki, elə insanlar var, asidlər amma pulları çoxdur. Burada əsas bərəkətdir, bərəkət yoxdur. Ola bilər çoxdur, bərəkəti yoxdur. Bərəkəti gedər yəni. Ona görə insan asidləri tərk eləsə, Allah Azze və Cəllə onun ruzisini yetirər. Ruzi isə hər şeyə aiddir. Elm, övlad, mal, dövlət və s. və axır. Və şeyx buyurur ki, rahiməhullah və minhə və həmçinin zərərlərdən vəhşətun yeciduhəl asi fi qalbihi beynəhu və beynəllah. Asi insan qəlbində bir sıxıntı və darıxlıq darıxır Allahla öz arasında. Darıxmaq hiss eləyir. Yəni sıxıntıda olur. Soyuqluq olur Allahla arasında. Lə tüvəzinuhə وَلَا تُقَارِنُهَا لَذَّةٌ أَصْلًا O elə bir Allahla olan əlaqə, elə bir ləzzətdir ki, elə bir gözəl bir hissdir ki, onu heç bir ləzzət əvəz eləyə bilməz. İnsan ola bilər 5 dəqiqə ləzzət eləsin, 5 dəqiqə. Nəysə, hansısa bir şey. Sonra peşman olsun. Əbədə onun peşmançılığını çəksin. Amma 10 dəqiqə, 3 dəqiqə, 1 saniyə və ya bir neçə müddət. Lakin sonra Allahla arasında olan soyuqluğu düzəldə bilməsin. O asiliyin səbəbi ilə. Ona görə ən gözəl ləzzət insanın Allahla olan əlaqəsi və oradan ləzzət tapmasıdır. Və insan ola bilər ki, asiliklərdən ləzzət tapsın. O da şeytanın ona gözəl göstərməsidir. Müəyyən bir neçə dəqiqəlik və saniyəlik. Və sonra isə xəsaradır, peşmançılıqdır. وَلَوْ اِجْتَمَعَتْ لَهُ لَذَّاتُ الدُّنْيَا بِأَسْرِهَا لَمْ تَفِي بِتِلْكَ الْوَحْشَةِ Əgər bütün dünyanın ləzzətləri ona toplanıb verilsə,
Allah'la olan soyuqluğu düzəldə bilməz. Allah'la olan soyuqluğu düzəldə bilməz. Və o şeyi qaytara bilməz insana. Ona görə asililər həmçin insanla, qulla, Rəbb arasında soyuqluq yaradır. Çünki asili, asili gətirir. Asili, o birisi asili gətirir. Və hər insan asiliyə düşdüyüzə hər dəfə o Allahdan uzaqlaşır. Və Allahdan uzaqlaşdısa artıq Rəbbi ilə arasında xeyli maniyələr olur. Və o maniyələri isə aradan qaldırmaq üçün gərək asililəri tərk eləyə. Əgər insan birinci mərhələdə bir asiliyi tərk eləməli idisə, üstündə davam etdiyicə asililər çoxalır, artıq ağır olur onu asililəri tərk eləməyə. Birini eləsin, ikini eləsin, üçünü eləsin. O zaman birincidən anladınsa səhvdir, xatadır, Allaha qarşılıqdır, asilidir, həmən tərk elə onu. Yoxsa yüklənəcəksin. Üstünə yenə gələcək, şeytan yenə gətirəcək, yenə Allah qorusun, insan həlakə gedəcək. Və hədə əmrun lə yuhissu bihi illə mən fi qalbihi həyat. Və sonra Şeyh Rahim Allah deyir ki, bu elə bir şeydir ki, bunu kimin qəlbində yaşamaq var, qəlbi hələ diri dedi hiss eləyir. Elə insan var, bunu hiss eləmir. Elə bilir ki, ən asi insan da elə bilir ki, Allah ən yaxın odur. Bunu kim hiss eləyə bilər ki, artıq Rəbbi ilə soyuyub, Rəbbinə qarşı ibadətləri zəifləyib, kimin ki qəlbində həyat var? Kimin ki qəlbində Rəbbi ilə münasibət olub? Artıq görür ki, münasibət zəifləyib. Necə şair bir kişi deyir ki, və mə li cərhin bi meyyitin iləmu. Deyir, necə ki deyir, ölüyə, ölmüş birinə doğranmağın heç bir ağrısı yoxdur. Ölü, ha doğru onu, ha onun kəs bədənini, qolunu, o ağrımır. Allahdan uzaq olan insan bu sıxıntını hiss eləmir. Amma Allahla yaxın olub, sonra uzaqlaşan hiss edir ki, onunla Rəbbi arasına girib nəysə. Ona görə Şeyh Rahim Allah buyurur ki, bunu ancaq qəlbində həyat olan insan bilə bilər. Amma olmayan Allah hidayət versin. Çünki qəlb də növbə növdür. Var qəlb daşlaşıb, var qəlb xəstədir, hərdən sağalır. Məsələn, xəstə qəlb, xəstə insan kimidir. Hərdən sağlam olur, hərdən xəstə olur. Aydındır. Daş qəlb olur ki, bunu heç də deyirsən, gedir, dın, dəyər qayıdır. Heç də batmır ora. Yəni, müxtəlifdir. Amma Şeyh Rahim Allahın dediyi söz, o insanlar ki, onlar ibadət edirlər, Allahın əlaqələri var idi. Lakin asillər o şey ki, şeyin arasında gedir. Qul və Rəbbin arasında. Və sonra Şeyh Rahim Allah buyurur ki, وَلَوْ لَمْ تُتْرَكِ الظُّنُوبِ إِلَّا حَذَرًا مِنْ وُقُعِ تِلْكَ الْوَحْشَةِ لَكَانَ الْعَاقِلُ حَرِيًّا بِتَرْكِهَا Və deyir, əgər günahlar, Şeyh Rahim Allah deyir, əgər günahlar yalnız buna görə tərk olunsaydı, ki insan Rəbbinə arası pozulmasın, təkcə buna görə tərk eləsəydi, ağıllı insanlar daha layiq idi ki, asiliyi tərk eləsinlər. Heç nə, ələ mən, şeyh deyir ki, mən demirəm, onun ağla verən zərəri, asiliyin ağla verdiyi zərər, dilə verdiyi zərər, qəlbə verdiyi zərər, bədənə verdiyi zərər, gözə, əzalara, sonra başlayırsa övladın, ailə və s. Hamısı asililərdəndir. Və şeyh deyir ki, mən deyir, o zərərləri demirəm ələ. Bir dənə bu zərəri, Rəbbin arası pozulur o asiliyə görə. Deyir, bir dənə onu başa düşsəydi, ağıllı daha layiq idi ki, asiliyi tərk eləsin. Şeyh Rahim Allah deyir. Allahım bizi asilləri tərk edənlər demə. Və sonra Şeyh Rahim Allah buyurur ki, Və şəkə raculun ilə bə'dil ərifin vəhşətən yəciduhə fi nəfsihi. Və bir kişi ilm sahiblərindən, urfan sahiblərindən birinə şikayət edir ki, mən Rəbbimlə aramda soyuqluq tapmışam. Nə məsləhət görürsən mənə? Və qadə ləhu. Ona şeirlə cavab verir. İzə kuntə qad əvşətə əv qad əvhəşətkə zunubu əgər sən bu vəziyyətə çatmışsan və səni günahlar Rəbbinlə aranı soyudu fədəəhə o zaman onları tərk elə idə şeytə əstəhiz və o zaman əlaqən düzələcək o asilləri tərk elə o zaman əlaqən düzələcək və Şeyh Rahim Allah gözəl nəsiyyət verir və deyir ki sən Əgər asilər sən Rəbbinlə aranda pozuntu yaradırsa, sənin pozuntu yaradan səbəbi aradan qaldır, sonra münasibət qurulacaq. Sonra münasibət düzələcək.
وليس على القلب أمر من وحشة الذنب على الذنب والله المستعان. وبيقول شو يعني حقيقة ده قلب için yani acı olan قلب için en çetin olan şey Allah azze ve celle'den soymaktır. Ve daha acı gelir قلبه o. ومنها وهمسن زرر شيخ تيل شيء الوحشة التي تصل بينه وبين الناس وأجر اللهنا علاقة düzelmediyse, ara bölündüyse ve şeyh diyor ki sonra ikinci ise insanların arası düzelir. Düzelmir daha doğrusu. İnsanların arasında soyukluğu yaradır. Ve siyeme ehlel hayri minhum ve hususen de hayr ehli. Hayr ehlinin arasında münasebet bozulur. Ve siz bilirsiniz ki insanların sevgisinin esası Allah'ın sevgisindendir. Neyse hadiste gelip Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Allah Cibril'i ve erşi taşıyan melekleri çağırır. Diyor ki inni uhibbu fulanen. Ben fulan kesi severim. Ve siz de onu sevin. Ve sonra onlara emredir ki sema ehli yığın. Yani semada olan başka melekleri de yığın. Ve onlara deyin ki ben o kulu severim. Size de emretmişim onu sevmeyi. Siz de sevin onu. Onlar yığırlar melekleri. Ve deyirler Allah bizi çağırdı. Ve dedi ki fulan kesi ben severim. Bize vacip oldu onun sevgisi. Dedi ki siz de sevin. Sonra yer ehli onu sever. Ona göre Şeyh Rahimallah nizamla gelir. Birinci Allah'la ara bozulur. Sonra ise yer üzerindeki insanlarla hususen de onların hayırlileriyle. Çünkü şer ehli şer ehliyle tutur olan ki. Onların arası bozulmaz. Eksine diyorlar ki dostumuzun biri de attı. Ama hayır ehli hayır ehlini daha doğrusu hayır ehli şer ehlini yenmez. Bir yerde görebilmez, bir yerde oturabilmez, bir yerde durabilmez. فَإِنَّهُ يَجِدُ وَحْشَةً بَيْنَهُ وَبَيْنَهُمْ وَكُلَّمَا قَوْيَتْ تِلْكَ الْوَحْشَةَ بَعُدَ مِنْهُمْ مِنْ مُجَالَسَتِهِمْ وَحُرِمَا وَدِيرْ كَمْسِنِنْ وَحُرِمَا بَرَكَةَ الْاِمْتِفَعِ بِهِمْ وَدِيرْ o zaman ki her defa onlarla yani o kullarla, hayırlı kullarla öz arada soyukluk taptıkça ve her defa o soyukluk çoxaldıkça onların meclislerin başlayar terk etmeye başlar. Herden gelerdi. Başlayar terk etmeye. Ve sonra onlardan faydalanmak bereketi alınardı ondan. Ve karube min hizbi şeytan. Sonra şeytanın ordusuna yakınlaşardı. Ve kadri ma yeb'ud min hizbi rahman. Ne kadar Rahman'ın ordusundan ayrılır, o kadar şeytanın ordusuna yakınlaşır. Ve takva hâzihi vahşetu. Hatta tastahkim bu soyukluk o kadar deyir o kadar güçlenir ki artık insanın kalbinde hükmedir. Wa taqa'u baynahu wa bayna imra'atihi wa waladihi wa aqaribihi. Sonra onun başlayıp zararlar vermeye yoldaşıyla zövcəsinin arasına girir. Başlayır orada soyukluk yaratmağa. Övladları ve sonra qohum əqrəbələriyle وَبَيْنَهُ بَيْنَ نَفْسِهِ sonra özüyle öyle insanlar görürsünüz asililerin sebebiyle terk-i dünya olur alkaşlık edilir hadiyezlerde yatır orada burada o oh, yine birinci yıl olmuyor bu yavaş yavaş olur birinci 100 gram içip sonra 200 gram içip sonra helal olur sonra bel olur çoktan yani adamı da yani birdenbire hiç kimse hadiyezde yatmıyor ama o aklın derecesi değil yani o aklın sahibi değil yavaş yavaş olmamızı. Hamısı hatta şeyhdir ki artık özü özünden de başlı şey olmalı. Özü özünden de nifret edilir. Özü özünü de terk edilir. Ve tarahu mustavhişen bi nefsihi. Hatta görürsen ki öz nefsine karşı böyle soyuyup. Ne giyimine bakır, ne paltarına bakır. Hesne. Niye göre başlangıcı bu şeylerin hamısının başlangıcı Allah subhanahu aleyhi ve edinen asilerdir. Ve kâle bâdu selef. Seleflerin bazıları diyordu ki inni l'asillah. Ben dir Allah'a asıl olurum. Fe ara zalika fi hulqi dabbati ve imraati. Ben Allah'a asi olurum ve onun eserlerini ya maşınımda görürüm, minimde yani ya da yoldaşımda zövcemde. Ona göre alimler diyor ki eğer senin miniğin, minik olabilir deve, at, uzun kulak, indiki zamanda maşın ve hepsinin insan ailesi eğer görse ki artık ne var, bilsin ki asililerdendir. Asililerin sebebiyle.
Çünkü yer üzerinde bütün fesadların sebebi asiliydi. Allah subhanahu wa ta'ala buyuruyor ki quruda ve suda fesad oldu. Sizin ellerinizle ettiklerinizin uzmatından. Yani bizim ellerimizle ettiklerimizin uzmatından quruda ve suda fesad oldu. Ve minha ve asiliyin zerrelerinden te'siri umurihi aleyhi. İşleri ona çetinleşir. Hara gelir kapı bağlıdır. Asililerdendir. Asililer insanı işten çetinleştirir. وَلَا يَتَوَجَّهُ لِأَمْرٍ اِلَّا يَجِدُهُ مُغْلَقًا دُونَهُ اَوْ مُسْتَعْسِرًا عَلَيْهِ. Ve bakır hansı işe taraf yönelir, o işte çetini takır. Hansı işe taraf gelir, görür kapı bağlıdır. هَذَا كَمَا أَنَّ مَنْ اِتَّقَ اللّٰهَ جَلَّ جَلَالُهُ جَعَلَ لَهُ مِنْ اَمْرِهِ يُسْرًا. Ve deyir, bu o adam kimidir Allah'tan korkarsa, Allah onun bütün işlerini asınlaştırar ve onların onun işine asanlık verir. İnsan var, mesela çetin bir işti, bakırsa ama iman sahibiydi, Allah azze ve celle bacardığı kadar korkmaya çalışır. Allah onu çetin işine ele asanlaştırır ki, fikirleşmiyordu ki bu asanlıkla bu meseleye nail olabilir. Ama öyle insan var ki, varıdı lakin nail olabilir. Sebep asililerdir. Ona göre Şeyh Rahimallah getirir ki, Allah subhanahu ta'ala, yani bakır bulun asiline ve itaatine. Eğer itaatkardırsa işlerini asanlaştırır, asil çetinleştirir. فَمَنْ عَطَّلَ التَّقْوَى جَعْلَ لَهُ مِنْ اَمْرِهِ عُسْرًا. Kim tek Allah korksun, geliştirirse sonra inşallah korkarım. Koy bir daha bu asiliyi deleyim, bir daha bunu deleyim, eliyerse Allah subhanahu ta'ala onun işlerini geçtiğinde çetinleştirir. Ona göre mesela şeytan vesveselerinde ne diyor? Bir daha deyle, deylemersin. O inşallah gelen seferde onu diyecek. Dostlar onlara lazımdı. Fakat bu dehge sana azdırsın. Bu dehge azdırsın. O gelen seferde başka şey tapacak, başka yoldan diyecek. O kafını bağla. Sığın Allah subhanahu aleyhi ve Allah azze ve celle yardım edecek. Onun üzerinde galebe çalmağa. Lakin kulak assak, yaxşı bir tane deyeyim, bir denemeyeceğim. O artık senin kalbine bir karar nokta salır. Sonra başlayır senden başka kapılar göstermeye sana, başka şeyler vesaire vesaire, hatta sana azdırsın. Ona göre asilleri terk ele. Ve hamıza vacib de asilleri terk ele. Ve bütün başımıza gelen musibetlerin sebebi asiliydi. Yani insanlar aktarırlar sebep, niye bugüne kaldı falan, niye bugün oldu, niye falan şeyler çıktı elimizden. Hamısı asillere göre. Allah subhanahu wa ta'ala layık bilmedi, aldı elden. Lakin birden kimese asi verirse, o bereketini alıp ondan, lakin başın katır. İstidraç edir onu. Başın katır. Ayılmasın. Ve bu da Allah'ın hikmetlerindendir. فَيَا لِلّٰهِ الْعَجَبِ. Diye nece tecrüblüdü ki, كَيْفَ يَجِدُ الْعَبْدُ أَبْوَابَ الْخَيْرِ وَأَبْوَابَ الْمَصَالِهِ مَسْتُودَةً عَنْهُ وَتُرُطَهَا مُعْصِرَةً عَلَيْهِ وَهُوَ لَا يَعْلَمُ مِنْ اَيْنَ اُتِيَا. Ve diye ne tecrüblüdü adam. Hansı kapıya gelir oranı bağlı tapır. Hansı hayır kapısını açmak istiyor oranı yüzüne bağlı görür. Ve bütün yollar ona taraf, ona karşı gelir. Lakin bu bilmir ki niye böyle olur? Yani o tezimli de adam. Fikirleşme ki ben ne inemişim? Ne işliyormuşum? Eğer fikirleşse bakar ki asililerdir. Neyse bundan evvel Fudayl ibn-i İyad radıyallahu bir eserin gelirdi ki diyor ki rahimahullah ben diyor borza düştüm ve diyor bilirim ki o borzun sebebi 40 yıl bundan kabak ettiğim bir günahdı. Ve sonra İbn-i Kayyim Rahimallah der ki, ele bilme ki, bundan kabak ki derste, ele bilme ki günahlar unutulur, günahlar yaddan çıkarılır. Ve der, İbn-i Kayyim Rahimallah der ki, o bilirsiniz neye benziyor? Der insanın ki yarası, mesela eli kesilip, bez sınıp, onu açıblar, yarıblar, düzeldiblar, bağlayıblar, indi özünü yaxşı hissediyor. Biraz kozalanda, biraz soyuq olanda ağrını hiss edəcək. İbn-i Qeyyim Rahimallah günahların təsirinin gecişməsini buna bənzədir. Deyir, cavan olanda hiss edəmir. Elə bilir ki, unutdular. Unutuldu. Ama deyir, sonra başlayıb, deyir, mən bu
bu ağrı mənim filan il qabaq, məsələn 15 il bundan qabaq bir yerində bir şey olmuşdu. İndi başlayır ağrı verməyə. İbn Qayyim rahimehullah deyir ki, yəni günahlar da o günahlar ki tövbə olunmayıb onlardan, dönülməyib Allah Subhanahu taala'ya, onların əsərləri qalır. Lakin onlar ki tövbə olunub Allah azze ve celle onları yiyor ve onları silir elhamdülillah. Allah bizim günahlarımızı silir. Ve sonra Şeyh Rahimehullah buyuruyor ki minha zulmetun yeciduha fi kalbihi hakikaten yuhissu biha kema yuhissu bi zulmetil leylil behimi ila idlaham. Ve diyor sonraki fesadlarından biri de zulmet tapır kalbinde. Kalp karanlık olur. Kalbinde zulmet tapır, karanlık tapır. Necə ki gecə vaxtı qaranlıq düşəndə qaranlığı hiss eləmirsən, o cürdə qəlb olur. Məsələn insan gecə vaxtı tanımadığı bir yol deyirsən ki, get, hara getsin? Tanımır. Həm yol qaranlıqdır, həm də bu tanımır. Qəlb də elə olur. Bilmir halal nədir, haram nədir, düz nədir, səhv nədir. Artıq qara olur. Ona görə günahlar o qədər çoxalır, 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 qəlb qaralır. Necə hədisdə gəldi? Əgər qul bir xata, bir səhv edərsə, onun qəlbinə qara nöqtə düşər. Hətta o qədər qaralar ki, bir rivayətdə gəlib ki, qara qoça bənziyər. Qara qoça bənziyər. Yəni, nə xeyir bilər, nə şər bilər. Elə insanlar görürsünüz. Məsələn, içki içirlər, zina edirlər, söyüş söylər. Deyirsən, eləmə, deyir, nə olur, nə deyir ki? Elə bir ki, bu düz eləyir. Yəni, yoxdur qəlbdə, yəqin ki, artıq çox günahlarından yaxşını, pis-pisi də yaxşı görür. Amma saqqala dil uzadır, namazı təhqir edir. Dəyişib onda hal. Allah subhanahu wa ta'ala o qədər onun qəlbini qaraldıb ki, təbii ki, səbəb də günahlardır, artıq nə düzü, nə də yaxşını, nə səyfi, nə də xatana başa düşür. Heç nəyə başa düşmür. Əksinə onların yerini dəyişir və özünü isə düz yolla sayır. Ona görə Şeyh Rəhiməllah Risalənin əvvəlində, fəslin əvvəlində ki, bu diri qəlblərə aiddir. Onlar ki, başa düşə bilirlər mi? Amma o qəlb ki, qaralıb günahlar, başa düşməyəcək. Nə qədər başa salsan başa düşməyəcək. Siz görürsünüz, nəsə isə insanlar deyirsən başa düşmür. Amma insan var, bir dənə deyirsən başa düşür. Necə onun qəlbində hələ var, sadəcə ətrafı ola bilər pisliyi, düşdüyü mühit pisliyi, elə böyüyüb, amma qəlbində iman var. Bəlkə də o yatmamışdan qabaq Rəbbin yada salır, dua edir, gizlində, heç biz bilmirik, sədəqə verir, xeyir əməlləri var. Amma adam var ki, yox, deyirsən, təsir etmir. Amma adam var, deyirsən, deyir, inşallah mən deyirəm, amma mən bunu bilmirdim. Onun qəlbində xeyir var, sadəcə olaraq örgədəni yoxdur. Və sonra Şeyh Rahimallah gətirdi ki, yəni gecə qaranlıq kimidir. فَتَصِيرُ ظُلْمَةُ الْمَعَصِيَةِ لِقَلْبِهِ كَذُلْمَةِ الْحِسِّيَةِ الْبَصَرِ Deyir, qəlbində olan qaranlıq elə bir dərəcəyə çatır ki, gözlər necə qaranlıqda olur elə. Heç nə başa düşə bilmir, heç nə görə bilmir. فَإِنَّ الطَّاعَةَ نُورٌ وَالْمَعَصِيَةُ الظُّلْمَةُ Və asilik zülmətdir, itaət isə nurdur. Deməli, bunun əksi insan itaətdə çox olsa, nur, qəlbində nur olar. O mənada ki, haqqı həmən görər, batili həmən görər, səyfi həmən görər, düzü həmən görər. Qəlbdə əgər nur olsa. Bu nə deməkdir, qardaşlar? Ona görə alimlər, fikir verirsiniz, fitnələri əvvəlcədən deyirlər. Allaha itaətlərində, Allaha olan sadiqliklərində o qədər güclüdürlər ki, Allah azərcə onların qəlblərinə nur qoyur. Sən bir dənə söz eşidərsən, heç fərqinə varamarsan. Amma aparıb bir alimin yanında sözü deyəsən, deyər bu söz bu mənaya gəlir. Bunu deyən adam belə demək istəyir. Sən deyərsən, bu nə sözdür? Qəbul eləmərsən birinci, deyərsən, şeyx, niyə belə demək? Sonra üstündən bir il keçər, görərsən, həqiqdən də eləmişlər onlar. Həqiqdən də eləmişlər. O nədən irəli gəlir? O hardan gəlir ora? Ona vəhi gəlir, vəhi gəlmir. Peyğəmbərlərə vəhi gəlir, bu da kəsildi, getdi. Allah azze ve celle onların qəlblərinə nur qoyub. Onlar itaətdə Allahı təsdiqlədiklərinə görə, Allaha itaətdə böyüdüklərinə görə Allah azze ve celle onların qəlblərinə nur qoyur və onlar hidayət rəhbərləri olurlar insanlara. İnsanları doğru yönəldirlər. Amma cahil İtaətləri bilməyən, ibadətləri bilməyən insana doğrunu deyirsən Allaha ibadət elə, deyirsən Allah abidə ölsən. Və belə başa düşmür ki, Allaha ibadət eləmək vahabiliyi deyil. Tək Allaha ibadət eləmək vahabiliyi deyil. Nədir? Artıq bağlanır. O qapı yoxdur onda. Allah istəsə açar.
İstəməsə hikməti nə eləyib ona elə? Nəyə layiqdir? Odur. Və kulləmə qaviyyəti zulmə izdədət xeyratuhu. Nə qədər ki, asililər güclənir, zülmət güclənir, o daha çox heyrət içində qalır. O bilmir neynəsin. Asililər içində batır, heyrətdə qalır, bilmir neynəsin. Hətta yaqa fil bid'i və zalalət və umuril muhlikə və huvə lə yaşır. Hətta asililərdən çıxır, sonra gedir düşür bidətlərə və zalalətlərə. Hətta elə bir həlak edici bidətlərə düşür ki, özündə xəbəri yoxdur, elə bilir sünnə üzərindədir, haqq üzərindədir. Əslində baxsa, onun başına gələn bu müsibətin əsli hansısa bir asilidir. Ona görə alimlər deyirlər ki, alimlərin Allahla aralarında sirli əməlləri olur. Ki Allah Azə və Cəllə bir də o bilir, bir də Allah bilir. Və yəni elə zənn edir ki, hər bir alimin yaxşı zənn olaraq və inşallah ki, bu zənn yəqinliyə daha yaxındır. Onların Allahla olan əməlləri çoxdur. Gizlin, heç kim bilmir. Və elə insanlar var, zahiri sənə salih görsənir, amma görürsən, gedir düşür bidətin düz ortasına. Görürsən, o ona çağırır bu şey. Sənə zahirdə salih görsənir. Deməli, o Allahın arasında nəsə işi var. Asiliyi var onun Allahın arasında. Yəqin, Allah subhanahu wa gətirib ona çıxardıb. Yoxsa Allahın və mənə bi zalləmin lil əbid. Mən qullarıma zülüm eləmirəm, deyir Allah subhanahu wa taala. Ona görə Allah hikmət sahibidir. Azdıranı da hikmətlə azdırır. Hidayət verəndə hikmətlə hidayət verir. Allah subhanahu wa taala bizi doğru hidayət üzərində, sağlam fikir üzərində yaşatsın və öldürsün. Kəamən. Xaracə fi zulməti leyli yemşi vahdəhu. Və deyir artıq gözü görür ha, gözləri var deyir. Amma elə bir vəziyyətə gəlir çıxır ki, kör kimi olur. Çıxıb gecə tək gəzir. O başı stolbeyə deyəcək, ağacını deyəcək, ayağı quyuya da düşəcək. Bax, dində də belədir. Asililərdə çox hərdən bir yerə deyil. Aydındır. Bu nədir? Asiliyin zərərləridir. Və asili İbn-i Qayyim rahimahullah şeytanın azdırma yollarından danışır. Məsələn, danışır ki, deyir ki, ən birinci küfür istəyir insan eləsin, sonra şirk eləsin, sonra bidət eləsin, sonra asili eləsin, asilər ən böyüyün eləsin. Yəni, baxır da, əsas məqsədinə də onun, sən azasan. Asilidə azdın, bidətdə azdın, küfürdə azdın. Ona maraqlıdır. O maraqlıdır ki, o öz misiyasını bir növ yerinə yetirsin. Yəni, yerinə yetirdi, təşkilə buraxmır, qaldırır. Asilidən aparır böyük asiliyə. Artıq asilləri asanlaşdırdı sənə, aparır bidətə. Bidət, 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 küfrə aparır. Küfür, sonra olursan dostu şeytan. İnsan, adam olur, şeytan dostu. Şərə çağırır, şərdə baş olur. Ona görə insan asilləri tərk etdiysə, Allah Azəb Cəllə onu qaytarır. Hətta səhif olsa belə. Və sonra Şeyh Rahim Allah buyurur ki, وَتَقْوَ هَذِهِ الظُّلْمَ hətta təzhara fil ayn. Və deyir, bu zülmət o qədər çoxalır ki, hətta onun gözləri də qaranmağa başlayır. Thumma taqwa hətta ta'lu vel vecih. Və sonra subhanallah qaraltı üzə vurur. Siz görmüsünüz Allahdan qeyrisinə ibadət edən üzlərini. Ya falan kəs, ya falan kəs deyənləri. Qaradılar. Niyə görə o tədricən, tədricən, tədricən gəlir çıxır o vəziyyətə. Allah subhanahu wa taala, hətta ki, hamısı elə deyil. İçində inşallah yaxşılar da var, cahilləri, avamları. Lakin onlar ki, qulatları var, onlar o vəziyyətdədirlər. Asililər, şirk, düz vurub olan üzünə. Düz vurub olan üzünə. Və tohid əhlinə də ancaq nifrət gözünə baxırlar. Tohid əhlinə ancaq nifrət gözünə baxırlar. Nəyi görürlər, görsünlər, tohid əhlini görməsinlər. Kimin yanı dururlar, dursunlar, tohid əhlini yanı durmasınlar. Və bu da qəlbin, gözün, qəlbin fəsada düşməsidir. Bilmir, heyrət içindədir. Necə kör gecə gəzir. Onun misalı, bunun misalı eynidir. Və təsirə səvədən fihi tarahu kullu vahid. Və hətta deyir, qapqara olur, hər kəs o qaranlığı görür.
فقال عبد الله بن عباس رضي الله عنه إن للحسنة ضياء في الوجه. عبد الله بن مسعود رضي الله عبد الله بن عباس رضي الله عنه buyurur hakikaten de yakşılıkların nuru var, o yüzde olur. Ve nuran fil kalb, daha doğrusu yakşılıkların kalbde ışığı olur, kalbde nuru olur. Ve sa'ten fil rizk, ruzide genişliği olur. Ve kuvveten fil beden, bedende kuvvet olur. Ve mehabbeten fi kulubil halk, ve insanların kalbinde sevgi olur. Ve inne lil haseneti sevaden fil vecihi, hakikaten de pisliklerin, asililerin ve inne lis seyyiati yüzüstem ve inne lis seyyiati sevaden fil vecihi ve zulmeten fil kalb. Hakikaten de pisliklerin, asililerin yüzde karaltısı, kalbde ise zulmeti var. Ve vahnen fil beden, bedende ise düşkünlüğü var. Hiç denemek istemez, tembelleşir insan asiller yanında. Subhanallah, alimlere bakırsan, mesela çok uzağa gitmeyin, öz esrimizde olan alimlere bakar. Görürsen mesela koza kişiydi. Mesela götüre Şeyh Rabbini. Koza kişiydi, 90 yaşı var. Yanına adam gelir. Deyir ki, Şeyh ben mesela gelmişim Cezayir'den. Deyir, ha sizden geçen bir de adam gelmişti yanıma. Biraz böyle fikirleri vardı. İndi necə dağılı? Ne deyir indi? Biz 70 yaşında nelerler deyik. Abla o kentte bir arvat vardı. Onun adı neydi? Oğul da yanında kalmıyor. 60 yaşından sonra 90, 92, 95 yaşlı şeyhler var. Alimler var. Şeyh Salih Fozan 87 yaşı var. Şeyh Salih Fozan en güzel istihdar eden alimlerdendir. Ayeni tez getirir. Yani mesele hakkında ayet ondadır. Özde Subhanallah şeyhin güzelliklerinden ne diyor? Bütün fetvaları kısadır. Uzun fetva vermir. Kısa. He yok, delil de budur. Allah Allah subhanahu wa ta'ala bunlar hamısı nedir kardeşler? Nimettir. Adam var 60 yaşı var. Unudur. Bunu hara koymuştum, onu hara koymuştum. Ona tarafından gördüğümüz yok yok. Deyir, bir il bundan bak senin yanında bir tanesi gelmişti. Bu gelen adam unudu bir onu. Deyir, Şeyh Hansın deyirsiniz. Deyir, o da geldi, ben böyle dedim, ben de ona böyle dedim. Sonra ciddi böyle deyir. Ah Şeyh yapmadı işte ya. Bu ne deyir? Bunlar hamısı Allah subhanahu wa ta'ala Allah'ın kalplerinde sakladığı nurdu. O da yani hayır emellerin izidir. Onların bedenlerinde kuvvet var. Hatta kardeşlerimizden biri deyir ki gitti gördü ki Şeyh Rabbi uzanıp kitap okuyor. Uzanıp kitap oturup okuyor. Allah bilir biz 90 satacağız satmayacak ama o ihtilaf da Allah bilir. İkinci de ki satsa hele şöyle ne olacak? La ilahe illallah. Muhammed Emen el-Cami rahimahullah dünyasını değişende Şeyh Abdullah Bukhari danışır. Deyip gittim dediler hastı. Çünkü o Şeyh rahimahullah hastalığa düştü sonra dünyasını değişti. Çok kalmadı yani. Hastalığı onu çok ağrımadı yani. Hastalığa düştü üstünden 5 gün geçti dünyasını değişti. Deyip gittim gördüm oğlu şahit edir. Deyip uzanır. Mehmet otuzdur yani. Deyip kitap oku. Ben okuyorum okuyorum okuyorum. Bu indi ne kadar okuyayım. Deyip yok oku. Deyip herden böyle diyanlara su içiren. Deyip niye sesin gelmiyor. Oku. Çok uzak değil. Muhammed Emen el-Cami. 10-15 yıl bundan bak. Sağ idi. Rahimahullah rahmetullah vasiyah. Ve diyor ayağınla diye git. Dedim şey ayağınla gitmesin. Tez git gel. Bunlar nedir? Bu hamısı Allah subhanahu wa ta'ala onlara verdiği müvaffakiyetti. O halde, o vaziyette yine naşitti. Yani cumraktı. Özünü yakışı hissediyor. Beden bazı hastalığı da tuttu ve dünyasını değişti. Rahimahullah rahmetullah vasiyah. Ve diyor ki ve naksan fil rizk ve hemsin asililer ruzini azaldır ve biğdatan fi kulubil halk ve insanların kalbinde neynir kezeb yaradır ve minha hemsinin zararlardan biraz uzundu ve minha ve buruş rahimallah ennel maasiye tuhinul kalbe vel beden ama asililer bedeni ve kalbi zayıfladır. Ama vehnu hadil kalbi fe amrun zahir. Ama onun kalbi zayıflatması aydın mesele değil. Bel la tezalu tuhinuhu hatta tuzila hayatuhu bi kulliyye. Hatta diyor o kadar onun kalbini
zəiflədir ki, həyatını alır əlindən. Həyatı küllüyən əlindən alır. Və əmmə vəhnuhə lil bədən, amma bədəndə olan zəifliyi fə innəl müminə quvvətuhu min qalbihi. Müminə gəlincə, müminin qüvvəti qəlbindəndir. Şeyx Rəslan Həfizə Allahın köhnə bir xütbəsi var. Orada deyir ki, mən demirəm ki, məndə olan elmi heç kim ala bilməz. Dostu, bilmirəm, məndə olan qəlbi hamı da ola bilər, yoxsa yox. O boyda fitnələrin qabağına çıxmaq, ümumiyyətlə, alimlərdə olan qəlb. Onlarda baxsan, cılız bir dənə adamdır, gəlirsən, yana görsən, bələsi bir dənə kişidir. Heç gücü zadı da yoxdur, oturub bələk, o gətirir, aparırlar, gətirirlər, aparırlar. Amma qəlbi nədir? Qəlbi güclüdür. Ona görə Peyğəmbər səsən deyir ki, güclü mömin zəif mömindən xeyirlidir. Orada iman gücündən söhbət gedir. Yəni məşq edənlərdən, idmançılardan yox. Adam var, cılızdır, bəlkə də bədənində gücü ancaq özü kimisinə yetər. O da Allah bilir. Lakin görürsən, itaətli güclüdür. Qalxır, ibadət edir, orucu, hamısı yerindədir. Bədəni zəifdir. Adamla görürsən, idmançıdır, Avropa çempionu, olimpiyada. Nə oruçdur, nə namazları yaxşı deyil. Bədən ama güclüdür. Ona görə müminin gücü nəyindədir? Qəlbindəndir, Şeyx Rəhim Allah buyurur. Və kulləmə qaviyyə qalbuhu qaviyyə bədənuhu. Nə qədər ki, qəlbi güclənir, bədən də güclənir. Məmməl fəciru fə innəhu və in kənə qaviyyə bədən. Amma günahkara gəlincə isə, bədəni güclü olsa da, fəhüvə ad'afu şeyin indəl həcəti. Fəçəxunuhu quvvətuhu əhvəcə mə yəkunu ilə nəfsihi. Və deyir, amma ona gəlincə isə, ehtiyacı olanda o gücünə, gücü ona xəyanət edir. Gücü ona xəyanət edir. Məsələn, istəyir ki, ibadət eləyə, ibadətlərə qalxa, o güc ona kömək edə bilmir. Çünki güc yoxdur burada. Burada güc olsa vuracaq ora. Amma ikisi də olsa nə yaxşı. İnsanın qəlbi güclü olan, həm də bədəni güclü olan. Və təəmməl quvvətə əbdəni fəris və rum keyfə xanətxun. Deyirsən, bax, Rum imperiyasının və Fars imperiyasının güclərinə bax. Onların bədənində olan, ordularında olan gücə bax, necə onlara xəyanət elədi? Necə onlara xəyanət elədi? Əhvəcə məkənu eləyhə. Onlar ehtiyaclıydılar o gücə, o qüvvəyə. Onların da ordusunun sayını Allah bilirdi. Və qaharahum əhlül imən bi quvvəti əbdənihim və qulubihim. İman əhli onları qahr etdi. Yəni, dağıtdı. Öz müstəmləkəsində çevirdi. Nə ilə? İmanla. İman gücü ilə, sonra bədənlərində olan güclə. Və sonra Şeyx Rəhimə Allah buyurur ki, və minhə, həmçinin o insanın düşəcəyi zərərlərdən biri də hürmənut-ta'a, itaətlərin zəifləməsi. Həmçinin insan asilərə düşdüyüzə itaətlər zəifləyir. Və ləvləm yəkun, lizzəmbi uqubətun illə ənəhu yəsuddu an ta'atin, təkunu bədələ. Və deyir, əyərlərim, insanın asiliyindən, əgər asilik cəza olaraq, sonlu olaraq bəs eləyərdi ki, ondan sonra xeyir əməl itaət gəlməyəcək. Asilik sonra itaətin əvəzinə olacaq asilik. Əgər itaət olmasa, asilik olsa, itaətin əvəzinə asilik gələcək. Və yaqtəu tariqa taətin uxra. Və çünki o, başqa itaət qapısını bağlayacaq. Və yanqatiu aleyhü bizzənbi tariqun thəlisə. Sonra isə günahına görə başqa qapı açılacaq ona. Thumma rabiə fəhəlun məcərra. Sonra yenə açılacaq. Artıq itaət qalmayacaq. Açılacaq şər qapıları. Fətənqatiu anhu bizzənbi taətun kəthirə. Və günahların səbəbi ilə çoxlu itaətlər ondan gedəcək kullu vahidətin minhə xayrun ləhu minə dünyə və mə aleyhə. O itayətlər ki, o gedən itayətlər ki, onların hər biri okul üçün dünya və onun üzərində olan hər bir şeydən xeyirlidir. Və həzə kərracul. Və bu o kişiyə bənziyir ki, əkələ əklətən bir yemək yiyir. Əvcəbət ləhu mərdətən tavilətən mənəətü min iddəti əklətin atıyabə minhə. Və deyir, elə bir yemək yeyir ki, xoşu gəlir.
Ama zararlı yemeydi. Ona öyle bir zarar, hastalığı verir ki o hastalığından sonra ne kadar yakşı yemeyleri yiyebilmir. Ve asili de değil, öyledir. Ne kadar insanı yakşı itaatlerden uzaklaştırır. Nefsini saklayabilmir, onu yiyir. O da ona ziyanmış. Sonra hekime gider, hekim der, bunu yeme, onu yeme, onu yeme, onu yeme. Gel içine yiyeyim. 50 ildi içirsen de olmaz. 50 ildi içirsen, 30 ildi içirsen, çekirsen, daha ne istiyorsan. Aydındır. Hiç görmüşsünüz mü ki Allah'ın imtihan ettiği kestlerden başka? Normal insan gider hekime, hekim der ki bunu yeme, onu yeme. No, normal, her şey normalse ne yeme? Allah onu o mədəni yemək üçün yaradır da. Sadəcə ola bilər Allah Subhanahu taala imtahan kimi qula nəsə göndərər, bu başqa məsələdir. Və bu məsələnin özünün ayrıca şərhi var. Və sonra isə Şeyx Rahimehullah bir məsələyə toxunur. Biz isə burada dayanaq inşallah. Orada şərh gətirir ki, asili ömrü qısaldır. Zərərlərinə düzdür, axırıncı idi, lakin xeyr inşallah burada dayanaq. Allah Subhanahu taala istəyir ki, Allah Subhanahu taala eşidənlər üçün faydalı olsun. Amin. Allah Subhanahu şeyxə rəhm eləsin, rahimehullah. Və bizə də oxuyana da, eşidənlərə də rəhm eləsin. Sallallahu nəbinə Muhammedin və alə alihi və sahbihi.